Balakəndə narkotik vasitənin təsiri altında və sərxoş vəziyyətdə avtomobili idarə edən 27 sürücü məsuliyyətə cəlb olunub. Son 2 ay ərzində sürücülük hüququ olmadan maşın sürən 58 nəfər də inzibati məsuliyyətə cəlb olunub. Həmçinin dövlət qeydiyyat nişanı olmadan avtomobil idarə edən, təhlükəsizlik kəmərindən istifadə eləməyən, kobud qayda pozuntuları törədən sürücülər də müəyyən olunub. Onların barəsində protokollar tərtib edilib. Sami Təşimov, Bugün TV.